Yani ki e, İran abush e, belleyecek aralarında olan gerginlik yeni bir gerginlik e, değil. E, Ümmiyetçe bu e, Hamas'ın hücumu İsrail'e ve orada törrettikği bu e, terörist e, ameliyatlar e, İsrail hükümeti tarafından İran'da görür. Yani ki bu ameliyatı hazırlanmasında İran keşfiyatı İran hərbiçiləri təlim keçirdiblər. Beyrutda həm hizbullar arasında, Hamas arasında, İran keşfiyatı arasında müxtəlif ə, görüşlər olub. Yəni ki, bu 3000 dənə raket atıblar İsrailə. Bu qısa bir müddətdə, yəni bu 3000 raket hardan gəldi? Ə, Hamasın əlinə ə, keçdi. Və sözzüz ki, ə, hər dövlət indi Rusiya ittiham edir, ABŞ İran ABŞ-a amma hər bir ki, hələ bir ki özləri bir tələddi bir olayıdı, amma başqa tərəfə bunu istiqamətləndirirlər. Ona görə həqiqətən, yəni burada buna belə baxmaq lazımdı ki, ə, ə, İran Amerika qarşıdurması çox ciddidir və ə, oraya, ə, demək bölgəyə, Aralıq dənizinə, İsrail sahillərinə Amerika öz Ə, demək ə, gəmilərin hərbi ə, gəmilərin ə, demək süper gəmilərin göndərməyi o mesajı idi ki nə Hizbullah nə İran siz bu müharibiyə qarışsaz burada mən varam və siz də payınızı alacaqsınız yəni ki ə, vəziyyət həqiqətən ə, hətta müəyyən bir Amerika İran müharibəsindən də gətirib çıxarda bilər